Bugün olan xəbər başlıqlarını diqqətinizə çatdırıram. Bakıda Sopsan Boya fabrikində dəhşətli yanğın. Vilayət Eyvazovdan DYP-də kadr dəyişikliyi. İsmailıda hərbi xidmətdən qayıdan oğluna yığıncaq təşkil edən ata cərmələnib. Təbib məlumat yaydı. Artıq SMS icazə belə alınacaq. Bakıda 4 yeni doğulmuş körpə həkimlərdən COVID-19-a yoluxdu. Koronavirusla bağlı məhdudiyyətlərə görə daha bir qorxulu xəstəlik yayılır. 4 rayonda sakinlərin su ilə bağlı etirazına rəsmi münasibət. Hər kəsdən xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. 7-ci mikrorayondakı Sopsan Boya fabrikində baş vermiş yanğın zamanı Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin əməkdaşlarından xəsarət alanlar olub. Baku TV xəbər verir ki, hadisə nəticəsində tüstündən zəhərlənən yanğın söndürənlər yoldaşları tərəfindən ərazidən uzaqlaşdırılıblar. Bundan əlavə mülki vətəndaşlardan da xəsarət alanların olduğu bildirilib. Yanğının söndürülməsi üçün əraziyə əlavə qüvvə və texnika cəlb olunub. Füzuli, İmişli, Ağcabədi və Göranboy rayon sakinlərinin su ilə bağlı şikayətlərinə rəsmi münasibət bildirilib. Yenavaz.com xəbər verir ki, bununla bağlı Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti məlumat yayıb. Bildirilib ki, Füzuli rayonunun Alxanlı kənd sakini Kamal Quliyevin transformator yarım stansiyasının olmaması səbəbindən kənd ərazisində mövcud olan istismarı dayandırılmış Subertazian quyusuna yeni transformatorun quraşdırılması və enerji şəbəkəsinə qoşulması barədə müraciət araşdırılıb. Məyən edilib ki, əvvəllər mövcud olmuş transformator yarım stansiyasının Azərişıq ASC-nin yerli qurumunun balansında olduğu müəyyən edilib. Azərişıq ASC ilə aparılmış danışıqların nəticəsi olaraq həmin quyu üçün transformator yarım stansiyası ayrılıb və hazırda quraşdırma işləri aparılır. Quyunun günün sonuna dək işə salınması nəzərdə tutulub. Məlumat üçün bildiririk ki, həmin quyunun ətrafında olan sahələr əvvəllər köndələn çay vasitəsilə suvarılıb. Hazırda çayda su olmadığından quyunun bərpasına zərurət yaranıb. Bundan başqa İmişli rayonunun Xoşçobanlı kəndinin bir qrup sakininin su təminatı ilə bağlı müraciətləri ilə əlaqədar olaraq bildirilib ki, kəndin 820 hektar torpaq sahələri başlanğıcını Cənubi Muğam kanalından götürən Qızılar kanalı vasitəsilə suvarma suyu ilə təmin edilir. Bununla yanaşı Göranboy rayonunun Kələn kənd sakinləri Nəbi İbrahimov, Yaqub Əliyev və Qaramusalı kənd sakini Şəmsəddin Miqzəyevin müraciətləri barədə bildirilib ki, rayonun Kələk kəndi ərazisində cəmiyyətin yerli istismar idarəsinin balansında 13 ədəd subertazian quyusu var və bu quyular hazırda işlək vəziyyətdədir. Lakin quyulardan ikisi uzun müddət istismarda olduğundan məhsuldarlıqları xeyli azalıb və tələbatı tam ödəmir. Rayonun Qaramusalı kəndində istismarda olan 25 ədəd quyu işlək vəziyyətdədir. Onlardan üçünün məhsuldarlığı azalıb, sakinlər həmin quyuların ətrafında yeni quyu lüləsinin qazılmasını xahiş edirlər. Məlumat üçün bildirilir ki, Cəlilidə rayon ərazisində məhsuldarlığı azalmış quyulardan 10 ədədinin o cümlədən Kələkdə və Qaramusalıda 1 ədədinin yanında yeni quyu lüləsinin qazılması nəzərdə tutulub. Bu quyulardan ikisində qazma işləri başa çatdırılıb və ilin sonuna dək digər quyuların qazılması təmin ediləcək. Koronavirusla bağlı məhdudiyyətlərə görə daha bir qorxulu xəstəlik yayılır. Singapurda cəmi 7 ay ərzində 14 mindən çox insan dengə xəstəliyinə yoluxub. Bu göstəricilərə görə hökumət ölkə tarixində ən böyük qızdırma xəstəliyinə hazırlaşır. Bu barədə The Star Times xəbər yayıb. Singapur Milli Ətraf Mühit Agentliyi bu il yoluxanların ümumi sayının 22 mini keçəcəyini proqnozlaşdırırlar. Həkimlər xəstəliyin yayılmasını qismən koronavirus pandemiyası səbəbindən tətbiq olunan bir sıra məhdudiyyətlərlə əlaqələndirirlər. Xüsusi söhbət insanların evdə qalmasından və acıqanadların onları daha çox sancmasından gedir. Dengə qızdırması əzəllərdə və oynaqlarda ağrı, səpki yaradan limfa düyünlərinin artmasına səbəb olan kəskin virus xəstəliyidir. Hər il 20 minə qədər insan bu xəstəlikdən ölür.
Ötən gün Bəhram Bağırzadənin ümumi vəziyyətində əhəmiyyətli dəyişiklik qeydə alınmayıb. Bunu Oxaz açıqlamasında Mərkəzi Gömrük Hospitalının rəisinin müalicə işləri üzrə mavini Bəxtiyar Musayev deyib. Onun sözlərinə görə əməkdar artistin huşu aydın olaraq qalır. Bütün göstəricilər nəzərə alınmaqla təyinat üzrə müalicə davam edir. Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının Neonatologiya Şöbəsinin yeni doğulanlarla yanaşı COVID-19 aşkar edilən hamilə qadınlar da yerləşdirilib. Bu səbəbdən yeni doğulan körpələr xüsusi nəzarət altındadır. Mətbuatası xəbər verir ki, bunu şöbə müdürü Aygün Rüstəmxanlı deyib. Onun sözlərinə görə körpələrdə hansı testlərin aparılması metodlarının tətbiqi ilə bağlı həkimlər təlimatlandırılıb. COVID-19 pozitiv olan analardan doğulan 16 körpə hazırda şöbədə həkimlərin nəzarəti altındadır. Onlardan 12-si bizim klinikada dünyaya gələnlər, 4-ü isə digər klinikalardan köçürənlərdir. 4 körpənin klinikamıza köçürülməsinə səbəb isə doğuşdan sonra anada koronavirus infeksiyasının aşkar olunması olub. Rüstəmxanlı qeyd edib ki, klinikada dünyaya gələn 12 körpənin heç birində koronavirus infeksiyasına yoluxma halı aşkar olunmayıb. Digər klinikalarda dünyaya gələn körpələrdə infeksiyanın aşkar olunmasına səbəb doğuşda iştirak edən həkimlərin COVID-19-a yoluxmaları olub və infeksiyonlar vasitəsilə doğuş salonunda körpələrə keçib. Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində olan Elektron Hökumətin İnkişafı Mərkəzi və Daxili İşlər Nazirliyinin birgə ərsiyə gətirdiyi 8103 SMS icazə sistemi 2020-ci il 5 iyul saat 6-dan 20 iyul saat 6-ya dək Mingəçevir, Göranboy və Göygöl şəhərləri, Bərdə, Samux, Siyəzən, Şəki və Xaçmaz rayonları daxil olmaqla Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad şəhərlərində və Abşeron rayonunun ərazisində fəaliyyətini davam etdirəcək. Asan xidmətdən mətbuat aza daxil olan məlumata görə, evdən çıxmaq istədiklərinə dair icazə əldə etmək üçün vətəndaşlar mobil nömrədən icazənin məqsədini bildirən xüsusi kodu və şəxsiyyət vəsiqəsinin seriya və nömrəsini SMS-lə 8103-ə qısa nömrəsinə göndərirlər. İcazələrin məqsədinə dair 2 kod təyin edilib. 1 nömrəli kod təxirə salınmaz tibbi zəruriyyətlə və hər hansı bir qrafik üzrə müalicə almaqla əlaqədardır. İcazə rayon və şəhər daxilində 2 saat müddətinə verilir. Müalicə prosedurunun müddəti uzanarsa, geri qayıtma müddəti həkim tərəfindən verilən arayışla müəyyən edilir. 2 nömrəli kod ərzaq və digər gündəlik tələbat malların dərman vasitələrinin alınması, dövlət xidmətlərinin bank, poç və fəaliyyətin davam etdirilməsinə icazə verilən iş və xidmət sahələrində göstərilən digər xidmətlərdən istifadə edilməsi zəruriyyəti, həmçinin açıq havada vaxtın keçirilməsi ilə əlaqədar yaşayış yerini və olduğu yeri tərk etmək üçün nəzərdə tutulub. İcazə 2 saat müddətinə gündə bir dəfə verilir. Belə ki, nümunə olaraq 2 nömrəli kod üzrə yaşayış yerini tərk etməyə dair icazə əldə etmək üçün Azərbaycan Respublikasının vətəndaşları 2 kodunu şəxsiyyət vəsiqəsinin seriyasını və nömrəsini SMS vasitəsilə 8103-ə göndərməlidirlər. Azərbaycan Respublikasında müvəqqəti və ya daimi yaşayan əcnəbilər və ya vətəndaşlığı olmayan şəxslər, həmçinin Azərbaycan Respublikası ərazisində müvəqqəti olma müddəti uzadılmış əcnəbilər və ya vətəndaşlığı olmayan şəxslər icazə kodunu şəxsiyyəti təsdiq edən sənədin seriya və nömrəsini 8103-ə göndərməklə icazə əldə edə bilərlər. Vilayət Eyvazovdan DP-də kadr dəyişikliyi Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmri ilə yol polisində daha bir yer dəyişmə edilib. Xəbər Oxaz Avtosfer azı istinadən verdiyi məlumata görə, Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin rəis mavini Polkovnik Əlövsət Şamilov tutduğu vəzifədən azad edilib. Nazirin digər əmri ilə o Sumqayıt Regional Qeydiyyatda İmtahan Şöbəsinə rəis təyin olunub. Əlövsət Şamilov bugün şəxsi heyətə təqdim edilib. Şöbənin əvvəlki rəisi isə Gəncə Regional Qeydiyyat İmtahan Şöbəsinə rəis vəzifəsinə göndərilib. İsmayıllı rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlərlə övladının hərbi xidmətdən qayıtması ilə əlaqədar yığıncaq təşkil edən ata inzibati məsuliyyətə cəlb edilib. Xəbər Oxazı məlumatına görə Dinin Mətbuat Xidmətinin Şəki Regional Qrupundan verilən məlumata görə ölkədə elan edilmiş karantin rejimi qaydalarının rayon ərazisində pozulması hallarının qarşısının alınması məqsədi ilə keçirilən tədbirlər nəticəsində Hacı Hətəmli kənd sakini Ədalət Kərimovun öz həyətində məclis təşkil etdiyi müəyyən edilib.
edilib. Polis əməkdaşları tərəfindən həmin məclis dayandırılıb və karantin qaydalarının pozulmasına görə orada olan 11 nəfər barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilərək cərimə olunublar. Bu saatte çatdıracaqlarımız bu kadar. Akşam 21:00'da günün esas ve aktual haberlerini kaçırmayın. Bunun için kanala abone olup zıngrov düğmesini açın ki haberlerden anında haberdar olun.